Futbol üzrə Avropa Ligasının 4-cü turunun maçları oynanılacaq. Ay qrupunda qərarlaşan təmsilçimiz Qarabağ komandası Türkiyənin Sivaspor klubu ilə üzə gələcək. Ölkə çempionumuz ev oyununu İstanbulda keçirəcək. Tərəflər qarşılaşmadan əvvəl son məşqlərinə çıxıblar. İlk 3 oyunu məğlub başa vuran köhnən atlar üçün bu qarşılaşma son şans kimi dəyərləndirilir. Belə ki, ardıcıl 4-cü oyunda xalsız qalmaq 16-1 finala çıxmaq üçün nəzəri şansların da üstündən xətt çəkəcək. İstanbulda qazanılacaq bir xal da komandamızın qrupda qalmasını rəsmiləşdirə bilər. Bu paralel keçən oyunda Maccabi'nin Tel Aviv'də Villarreal'a uduzmayacağı halda reallaşacaq. Ağdamlar meydana Zədəli Bədavi Hüseynovla Abbas Hüseynov, koronavirusa yoluxan Maksim Medvedev ilə Rahil Məmmədov, həmçinin cəzalı Filip Ozovici çıxacaqlar. Buna rəğmən Qarabağın baş məşqçi Qurban Qurbanov nikbinliyini itirmir. Bəzi futbolçularımızın bu oyunda iştirak etmək, iştirak edə bilməyəcəklər. Ama her bir halde mütləq çalışmalıyıq ki, yaxşı bir oyun oynamağa ve qalibiyyət elde etmeye futbollarımızın geri qayıtması ve əlaxüsus da Ağdam şəhərinin geri qayıtması. Elbette ki, bu adı, bu statusu bizim üzerimizden götürdü, qaçqın köşkün statusunu üzerimizden götürdü ve buna göre həddini artıq sevincliyik və özümüzü çox rahat hiss etməyə başladıq. Və bu ola bilər ki, bizim oyunumuzda əlbəttə ki, yaxşılığa doğru dəyişiklər eləyə bilər. İlk qələbəsini ötən tur evdə Qarabağla görüşdə qazanan Sivaspor da 3 xal uğrunda mübarizə aparacaq. Bu dəfə də qalib gəlmək istədiklərini deyən Türkiyə təmsilçisinin baş məşqçi Rıza Çalınbay Azərbaycanın vətən müharibəsindəki zəfərinə də münasibət bildirdi. Tabii ki maçın İstanbul'da olması bir avantaj ama hiç fark etmez. Yani Azerbaycan'da bizim memleketimiz sayılır. Orada da oynasak hiç fark etmezdi. Yani çünkü dostça, kardeşçe, arkadaşça güzel bir maç oynadık bundan öncekinde. İkincisi de mutlaka öyle olacaktı. Çünkü onlar bizim için kardeş gibiler. Önce Azerbaycan'ın, Karabağ'ın yani özellikle de bir savaş içinde olması ve bir süre orada insanların kaybedilmesinden dolayı çok üzgünüz tabii ki. Allah rahmet eylesin. Ama sonunda zafere ulaştılar. Şu anda biz de onlar ne kadar mutluysa biz de onlar kadar çok mutluyuz tabii ki. Çetin oyun olacağını bilirik. Son oyunda qələbə kazandık. Həmin görüş də asan keçməmişdi. Maccabi ilə oyunda Villarreal'dan da qələbə gözləyəcək. Komandada bəzi problemlər var, amma buna baxmayaraq güclü kollektivimiz var. Meydanda da hər şeyi edə bilərik. Yolumuza davam edə biləcək gücdəyik. Qeyd edək ki, Qarabağ-Sivaspor maçı İstanbul şəhərindəki Başakşəhər Fatih Terim stadionunda oynanılacaq. Qarşılaşma Bakı vaxtı ilə saat 21:55-də başlayacaq. Xatırladaq ki, Azərbaycan təmsilçisi ölkədəki hərbi vəziyyətlə əlaqədar ev oyunlarını neytral meydanda keçirir.